daha çok belə deyə də çıxışlar olur burada. Yəni mən də bundan istifadə eləmək istəyirəm, bir neçə məqamı xatırlatmaq istəyirəm. Yox, siz sual verin, zəhmət olmasa. Biz mətbuat konfransını keçiririk, bizim hüququmuz var, ərəmiz 5 dəqiqə çıxışlıq. Mən sual verin konkret. Bu pulunun arendasını verəcəksiniz və gələn dəfə siz çıxış eləyəcəksiniz. İndi əgər sual vermirsiniz, mikrofonu götürürük. Leyla xanım, yaxşı, siz Azərbaycan dilində danışdınız, mən sevinirəm buna, çünki siz Azərbaycanlı olmadığınızı söyüş söyəndə Azərbaycan dilinə keçərəm. İcazə verin, sualımı verim. Əvvəla mən fürsətdən istifadə eləmək istəyirəm burada iştirakçıların, yəni beynəlxalq jurnalistlər də burada iştirak eləyir. Mən hamımıza bildirmək istəyirəm ki, Azərbaycanın insan hüquq və azadlıqlarından söhbət gedirsə, bizim 1 milyondan artıq qaçqınımız var. Birinci növbədə ən aktual məsələmiz bizim üçün budur. Bizim 1 milyon qaçqınımız var Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi nəticəsində. Burada göstərdilər beynəlxalq jurnalistlərə, mən çox təəssüf edirəm. Ən azından ona görə ki, bizim o Xocalı faciəmiz burada göstərilməli idi. Ən azından bizim digər faciələrimiz burada təsbit olunmalıdır ki, beynəlxalq jurnalistlər görməlidir Eurovision qabağı ki, bizim hansı problemlərimiz var. İkincisi, konstitusiyadan söhbət gedir burada, insan hüquq azadlıqlarına. Konstitusiyamızın 1/4 hissəsi Azərbaycanda insan hüquq azadlıqlarına həsr olunub. Bunu hər kəs bilməlidir. O ki, qaldı burada... Sual, zəhmət olmasın, bəli, mən sizə şərait yaratdım, birinci olaraq xahiş edirəm sualınızı. O ki, qaldı sizin dediyiniz o jurnalistlər ki, var, o 8 nəfər adlarını çəkirsiniz. 7 nəfər. 7 nəfər. Dünyanın heç bir yerində peşə mənsubiyyətinə görə cinayət məsuliyyətindən heç kəs azad eləmək hüququ yoxdur. Yəni, insan əgər hər hansı bir peşə ilə məşğul olursa, onun fəaliyyətində cinayət tərkibi varsa, deməli, o... Oldu. Bu sual edir. Suala verirəm, sual. Konkret suala keçmək istəyirəm. Burada beynəlxalq təşkilatların təmsilçiləri də var. Mən suala vermək istəyirəm. Biz insan hüquq azadlıqlarından danışıraq. Avropadan söhbət gedir. Norveçdə 77 nəfər insanın ölümü ilə nəticələnən hadisə baş verdi. Breivik tərəfindən. Almaniyanın Düren şəhərində bu yaxınlarda. İslamofobiya meyilləri var orada. Yəni bunlar insan hüquq azadlıqlarına sirayət eləmirmi? Yəni tolerantlıq varmı həmin Avropa ölkələrində? Bu gün siz bizə Avropadan gəlib bizə dərs vermək istəyirsiniz, düzdürmü? Mən çox təəssüf edirəm ki, sizin pasportlarınıza Azərbaycanın sözü yazılıb. Oldu, çox sağ olun, minnətlərim. Deməli, mən qısaca olaraq bir daha xahiş edirəm.